Bəli, 3-cü Beynəlxalq Yaylaq Festivalı öz işini davam etdirir. Qeyd etmək istəyirəm ki, Yaylaq Festivalı bugündən başladı və 5, 6, 7 iyul tarixlərinə qədər davam edəcək. Yaylaq Festivalı Gənclər və İdman Nazirliyinin və Dövlət Turizm Agentliyinin təşkilatçılığı ilə keçirilir və bu Yaylaq Festivalının özəllikləri çoxdur. Burada etno qəsəbə salınıbdır. Bayaq qeyd etdiyim kimi məhz burada yaşayış alaçıqları, çadırlar salınıbdır ki, və bu da Elat mədəniyyətinin, Yaylaq mədəniyyətinin bir hissəsidir ki, məhz burada insanlar gəlib həm dincəlir, həm də bu mədəniyyətlə tanış ola bilir. Yaylaq Festivalının əslində ən böyük məqsədi məhz bu yaylaq və elat mədəniyyətinin tanıdılması və təbliğidir. Və burada bir çox oyunlar biz gördük, yaylaq oyunları gördük, bir çox məkanlar gördük ki, məhz burada əl işləri nümayiş olundu, xalça, bizim qədim xalçamızın toxunmasını gördük və kəlağaylarımızı gördük. Məhz sırf qədim adətlərimizi, soy kökümüzə söykənən bütün mədəni hadisələri burada gördük və istəyirəm ki, məhz bu Yaylaq Festivalı haqqında daha geniş bizə Müzadil Həsənov, məhz festivalın layihə rəhbəri və təşkilatçısı danışsın. Xoş gördük hər birinizi. Qeyd edim ki, artıq 3-cü Milli Yaylaq Festivalının açılış günündəyik və qeyd etdiyiniz kimi bu el şənliyi formatında mədəni, etnografik və turizm bir tədbir idi və qeyd edim ki, Azərbaycanda keçirilən ən belə geniş miqyaslı tədbirlərdən biridir. Özünüz də gördünüz ki, insanlar axın-axın gəlirlər, çünki bura maraq insanların o min illərlə, yüz illərlə formalaşan o ənənəsinə, mədəniyyətinə söykənir və burada qeyd etdiyiniz kimi mədəniyyət, elat mədəniyyəti və yaylaq ənənəsinin təbliği, təşviqi və bərpa edilməsi və inkişafıdır ki, bu bizim kökümüzə söykənir və burada qeyd etdiyiniz böyük sənət əsərləri var, böyük xalça muzeyi var və bizim Kopfest var, Gənclər İdman Nazirinin böyük bölgəsi var, atçılıq var və müxtəlif çeşidli idman növlərimiz var ki, xalq oyunlarımız var və bunları burada insanlarımız təbliğ edirlər və qeyd edim ki, əlavə olaraq bizim türk soylu, türk dilli xalqlardan, millətlərdən 200-ə yaxın iştirakçımız var ki, bunlar da buranın rəng qatacaqlar və Cənab Prezidentin də qeyd etdiyi bizim ailəmiz türk dünyasıdır. Onun biz rəhbər tutaraq bu festivalı keçiririk ki, xalqlarımız, millətlərimiz birləşsinlər, qaynasınlar, qarışsınlar və gələcəyə doğru birlikdə addımlayaq. Bizə ancaq sizə davamlı olsun demək qalır və qeyd etmək istəyirəm ki, Milli Yaylaq Festivalı 2009-cu ildən keçirilir və artıq 3-cü dəfədir ki, bu festival keçirilir və hələ ki bizdən bu qədər festival davam edir, söz sizdədir.